Hörmətli izləyicilər, əsas sualda xoş gördük. Bugün 10 noyabr 2020-ci imzalanmış, Rusiya-Azərbaycan və Ermənistan arasında imzalanmış atəşkəs sənədinin icra olmaması haqqında danışacağıq. Biz hər keçən gün bu sənədin icra olmamasının doğan problemlərlə qarşılaşırıq. Bu günlərdə ayın 3-də 2 jurnalist həmkarımız və 1 Kəlbəcər rayon icra hakimiyyətinin məmuru Kəlbəcər rayonunun ərazisində miniyə düşərək həlak oldu. Bu ərəfədə Ermənistandan yenə Dağlıq Qarabağa səfərlər davam edir. Bütün ermənilərin katolikosu 2. Qaragin 3 gün ərzində səfərdə oldu. Separatçıların rəhbərlərlə görüşdü. Eyni zamanda oradakı erməni hərbi birləşmələrinin əskərlərlə də ünsiyyətdə oldu. Onlara ürək dirək verdi. Bu hadisələrə Azərbaycandan reaksiya təəssüf ki, adekvat reaksiya yoxdur. Biz Rusiyada bu məsələlərə reaksiya vermir. Halbuki həmin ərazidə vəziyyətə Rusiya sülh məramları nəzarət eləməlidir və Rusiya Azərbaycanın sözdə ərazi bütövlüyünü tanıyıb. Bu problemləri müstəqil siyasətçi Bəxtiyar Hacıyev ilə müzakirə edəcək. Bəxtiyar bəy, xoş gəlmisiniz. Xoş gördük. Müstəqil siyasətçi kimi təqdim edim sizi yəni? İctimai siyasi fəal kimi də təqdim edə bilərsiniz. Əsas amma fikirlərdir və mövqelərdir və düşünürəm ki, Azərbaycan ictimaiyyəti artıq bizim fikirlərimizlə tanışlaşaq yuxarı. Bəli, bu sosial şəbəkədə bu istiqamətdə ardıcılır, çıxışlar edirsiniz, yazılar yazırsınız, təhlillər verirsiniz. Bu prosesi siz necə görürsünüz? Bu sazişin Azərbaycanın lehinə olan, Azərbaycanın maraqlarını ifadə edən bəndləri icra olunmur. Və bu nə vaxta qədər davam edəcək? Bu gözləntiniz nədən ibarətdir? Əlbəttə, birinci ondan başlayaq ki, biz niyə müəyyən sualları qaldırırıq və niyə Azərbaycan hakimiyyətini və Azərbaycan prezidentini sorğuluyuruq. Məsələn, mənim üçün ən rahat yollardan biri elə kütləyə qoşulub, prezidentimiz hər şeyin ən yaxşısını bilir, nəyi, nə zaman, harda, nə vaxt edəcəyini, doğrusunu bilir deyib, belə populist şüarlarla Qarabağ Azərbaycandır və s. deyib, kənarda bir başımı salıb həyatımı yaşamaqdır. Amma məni və digər bir çox insanları ölkənin gələcəyi ilə bağlı müəyyən suallar narahat edir. O suallardan biri Azərbaycanın ərazi bütövlüyünün təmin olunub olmaması, sərhəddəki baş verən gərginliklər, belə deyək, atəşkəslə bağlı imzalanmış üç tərəfli bəyanatın imzalanmasından bir 6 aydan artıq bir vaxt keçməsinə baxmayaraq 7 aya çatır. Biz yenə də yeni minaların bastırılmasını və Azərbaycan vətəndaşlarının şəhid olmasını müşahidə ediriksə, təbii ki, müəyyən sualları soruşmalıyıq və bunlara hakimiyyətdən cavab tələb eləməliyik. 10 noyabr üç tərəfli bəyanatından bağlı mən bu yaxınlarda yazmışdım ki, birincisi, bu Azərbaycan ictimaiyyəti ilə heç bir müzakirə aparılmadan, heç bir ictimai müzakirə olmadan, hətta parlament üzvləri ilə bağlı heç məlumatları yox idi, rəsmi şəxslərin, qurumların özünün məlumatı yox idi. Bir gecədə bir mətn gördük biz və sonradan da elə o bəyanatın imzalanması prosesindən kadr arxası bəzi kadrları göstərdilər ki, Vladimir Putin deyir ki, mən bu mətni oxumuram, çünki özüm yazmışam. Yəni, Rusiyanın diktəsi ilə yazılmış bir mətn imzalandı. Həmin vaxtda bir çox insan bunu qələbə kimi qəbul elədi ki, bəli, Ermənistan bizə təslim oldu, məqlubiyyətinə etiraf etdi. Yerdə qalan rayonları da müharibə yolu olmadan, hərbi əməliyyatları dayandıraraq geri qaytaracaq və s. Amma orada bir çox ifadələr var idi ki, artıq diqqətlə oxuyan insanları narahat edirdi. Tərəflər öz mövqələrində qalırlar, tərəflərin arasında bu olur, tərəflər və s. Və sual yaranırdı ki, əgər Azərbaycanın ərazi bütövlüyü təmin olunursa, bu tərəflər kimlərdir? Məsələn, Göyçayla, tutaq ki, Ağdaş arasında tərəflər ifadəsi istifadə olunmur. Yəni, niyə Xankəndi ilə Şuşa arasında tərəflər olmalıdır? Belə məqamlar çox idi və tarixlər qoyulmuşdu, konkret bəzi maddələrin icra olması ilə bağlı tarixlər qoyulmuşdu. Məsələn, Kəlbəcərin Azərbaycana qaytarılması ilə bağlı 15 noyabr tarixi qoyulmuşdu. Nə Vladimir Putin, dünənki belə deyək də bir təcrübəsiz siyasətçi deyil, nə Nikol Paşinyan, nisbətən az təcrübəsi olan 3 nəfər arasında Nikol Paşinyandı. Onun da bir parlament təcrübəsi var, başnazirlik təcrübəsi var və böyük bir partiya rəhbəridir. Və Azərbaycan prezidenti 2003-cü ildən Azərbaycan prezidentidir. Heydər Əliyevin oğludur.
təcrübəli insandır və Kəlbəcərdəki mürəkkəb relief də ona məlum idi. Nə qədər müddət ermənilər çıxa bilər, o da məlum idi və s. Yəni, üç tərəf razılaşdı, bir bəyanat imzaladı, tarix qoyuldu ki, 15 noyabrda çıxacaq ermənilər. Elə biz 5 gün sonra o bəyanatın maddələrinin icra olunmamasını müşahidə elədik. Biz gördük ki, Ermənistan tərəfi Rusiyadan bir şifahi xahiş elədi, Rusiya tərəfi Azərbaycan tərəfindən şifahi xahiş elədi, bəlkə də tələb elədi və Azərbaycan tərəfi qalib tərəf olmasına baxmayaraq, dərhal razılaşdı onunla, dedi ki, biz humanizm nümayiş etdiririk, 10 gün daha artıq qala bilərsiniz. Və sual yaranır ki, birincisi, niyə humanizm biz nümayiş etdirməliyik? Biz qalib tərəfiyik, erməni tərəfi Gəncədə, Tərtərdə deməli, sakinlərimizə, din sakinlərimizə raketlər atdı, öz torpağımızda, öz əskərlərimizi şəhid etdi, amma biz üç tərəfli bəyanat imzalayırıq və ondan 5 gün sonra o bəyanatın, yazılı bəyanatın müddialarını şifahi şəkildə dəyişdiririk, deyirik ki, biz sizin xahişlərinizə cavab veririk və uzadırıq. Həmin o 10 günlük əlavə müddətdə ermənilər Kəlbəcərdə öz xislətlərini nümayiş elətdirdilər. Göstərdilər ki, biz humanizm nümayiş etdirəndə onlar nəyi? Çünki elə yer gəlmişsən, bir erməni polkovniki mətbuatda çıxış edib ki, biz həmin müddətdə 7 dolu maşın mina basdırmışıq Kəlbəcərə və Laçına. İndi mən ona gəlmək istəyirəm ki, birincisi müşahidə elədiyimiz, video kadrlarda müşahidə elədiyimiz oldu ki, evləri dağıtdılar, yəni evdə ələ gələ biləcək nələr varsa hamısını kamazlarla daşıdılar. İkincisi, daşıya bilmədikləri və dağıda bilmədikləri evləri yandırdılar. Ağaçları kəsdilər meşələrdən, kamazlarla ağac daşıdılar, odun daşıdılar və daşıya bilmədiklərini yandırdılar, ekoloji terror həyata keçirdilər və eyni zamanda minaları bastırdılar siz dediyiniz kimi. Və bugün də biz onların fəsadlarını görürük. Görürük ki, qalib ordu kimi, qalib tərəf kimi Azərbaycan öz şərtlərini diktə eləmədikcə və Rusiyadan gələn hər tələbə, hər xahişə yumşaq şəkildə cavab verdiksə, biz artıq vətəndaşlarımızın yenidən şəhid olmasını müşahidə edirik. Və elə o bəyanatın mətnini imzalanmamışdan əvvəlki müddətdə də bizə bugünlərdə, məsələn, mənə məlum olur ki, 19-20 oktyabr tarixlərində Putin Azərbaycan tərəfini iddia edir ki, mən İlham Əliyevi razı salmışdım ki, Şuşa qalsın ermənilərdə, erməni nəzarətində və ora Rus sülh məramları yerləşdirilsin. Prinsipcə deyir, mən onu razı salmışdım, amma onun bir şərti var idi ki, heç olmasa qaçqınlar qayıtsın ora. Yəni, belə məqamlar onu göstərir ki, və bununla yeri gəlmişdən Paşinyan razılaşmıyor ki, Azərbaycanlıların Şuşaya qayıtması bizim maraqlarımıza xidmət etmir. İndi təsəvvür eləyin, Ermənistan Rusiyanın forpostu sayılır, Ermənistan Rusiyanın hərbi müttəfiqi sayılır, Ermənistan Rusiyanın təsir imkanlarının çox olduğu bir ölkədir. Paşinyan nisbətən zəif siyasətçidir, Paşinyan yeni gəlib hakimiyyətə, əsnəkdir, hakimiyyəti itirmək üçün belə də hər şey var və Qarabağda müharibədə uduzur və deyir ki, Azərbaycanlı mülki əhalinin ora qayıtması bizim maraqlarımıza xidmət etmir, biz sona qədər döyüşəcəyik. Yer gəlmişsən, sizin o həmən postunuza yazılan cavablarda bir üstünlüyü o təşkil edirdi ki, seçki qabağı ilə Putin Paşinyanı zəiflətmək üçün bu... Gələcəm, o mövzuya da gələcəm. Amma Azərbaycan tərəfi iqtisadiyyatı güclü Ermənistandan. Türkiyə kimi... Strateji müttəfiqi var. Strateji müttəfiqi var və Türkiyə müharibənin ilk günlərindən həm hərbi, həm siyasi, həm diplomatik sahədə dedi ki, biz Azərbaycan haradadırsa oradayıq, arxasındayıq, yanındayıq, biz dəstəkləyirik. Yəni, açıq bir şəkildə biz Türkiyənin dəstəyini görürdük və buna görə də yeri gəlmişkən Türkiyəyə minnətdarıq və borçluyuq. Türkiyənin dəstəyi var, Azərbaycan iqtisadiyyatı güclü, ordusu güclü, Azərbaycan ordusu böyük bir sürətlə irəliyir, psixoloji üstünlük Azərbaycan tərəfində və 16 oktyabrda İlham Əliyevin bir müsahibəsi var və orada deyir ki, şüşasız bizim işimiz yarımçıq qalar, amma Putinin iddialarında belə səslənir ki, 19-20 oktyabrda Putin İlham Əliyevi razı sala bilir ki, hərbi əməliyyatları dayandıraq bu şərtlərlə Şuşa qalır ermənilərdə, Azərbaycanlılar qayıdır ora və Rus sülh məramları orada yerləşdirilir. İndi bəzi insanlar deyir ki, nəticəyə baxmaq lazımdır, nəticədə Şuşa bizdədir, prezident tamamilə fərqli ritorikadan istifadə edir. Mən əminəm ki, əgər
Paşinyan razılaşsaydı, Şuşa ermənilərdə qalsaydı, biz hakimiyyətin tamamilə başqa bir retorikasını görəsiydik. Necə ki, bugün Xankəndi, Xocalı, Xocavəndlə bağlı ümumiyyətlə səsləri çıxmır və təbliğat bundan ibarətdir ki, bəli, biz mümkün olanın ən maksimumunu etdik, bura qədər mümkün idi. Rusiyaya qarşı getmək olmaz, Rusiya darmadağın eləyər Azərbaycanı. Siz real siyasəti bilmirsiniz, geopolitik tarazlıqları bilmirsiniz. Yəni, Rusiyaya qarşı getmək mümkün deyil. Eyni fikirləri biz fevral ayında hakimiyyətə yaxın jurnalistlərdən, QHT rəhbərlərindən, yazıçılardan və digərlərindən eşidirdi ki, Prezident Paşinyanın iddiasını yalanlamağa çalışdı ki, Azərbaycan tərəfinə İskəndər atılmayıb, biz belə bir şey müşahidə etməmişik. Xatırlayırsa, Paşinyan birinci demişdi ki, Azərbaycan tərəfinə İskəndər atmışıq, amma 10% partlayıb, özünü müdafiə üçün deyirdi bunu. Və Prezident dedi ki, belə bir şey mümkün deyil, ikincisi də ki, 10% partlama trajikomediyadır, bunu demək yalandır, cəfəngiyyatdır və s. və s. 26 fevral günü, Xocalı soyqırımının il dönümü günü dünya mətbuatını yığdı Bakıya və Rusiyanı müdafiə edən və Rusiyanın silahlarını təbliğ edən bir açıqlama verdi ki, ola bilməz ki, İskəndərə 10% partlayıb. Ancaq Anamanın bəyanatı bu barədə martın 15-də. Bəli, mən onu demək istəyirəm. Biz o 26 fevraldan Anamanın ilk bəyanatına qədər dedik ki, axı öz rəsmiləriniz qeyri-rəsmi söhbətlərdə deyirdi ki, Rusiya bizə qarşı İskəndər raketlərindən istifadə etdi və biz məcbur olduq bu bəyanatı imzalamağa. Yəni, kifayət qədər yuxarı vəzifəli insanlar özləri deyirdilər ki, İskəndər atılıb Azərbaycana, biz məcbur olub bunu imzalamışıq. Necə olur ki, indi prezident deyir ki, bizə İskəndər atılmayıb. Biz bunun cavabını tələb elədik. Bir ay ərzində bütün belə ətrafdan gələn o belə deyək də, mallalama prosesində istifadə olunan tək şey oydu ki, siz nə danışsınız? Azərbaycan prezidenti Rusiyadan hesabımı tələb eləyə bilər. Siz dünyanın belə deyək də, oyun qaydalarını bilmirsiniz. Azərbaycan papalacı ölkə tələb eləyə bilməz filan. Bir ay sonra Anama əvvəlcə deməli, bu məlumatı yaydı ki, İskəndərin qalıqları tapılıb, özü də İskəndər yəni, o modifikasiyasıdır ki, ixrac eləmək olmaz. Sonra jurnalistlər getdi çəkiliş elədi, sonra jurnalistlər, bir qrup jurnalist Rusiya səfirliyinə müraciət elədi və prezident axırda başladı ki, bəs biz Rusiya tərəfindən cavab gözləyirik, cavab tələb eləyirik və s. İndi həmin o insanlar, onlara üzümü tutmaq istəyirəm ki, bəs nə oldu? Yəni, prezident Rusiyadan nə isə tələb eləyəndə, cavab tələb eləyəndə, həmin o İskəndərin qalıqlarını gətirib Bakıda nümayiş elətdirəndə dünya dağılmadı ki. Rusiya Bakını bombalamadı, Rusiya Gəncəni bombalamadı. Yəni, bəzi şeylər var ki, bunu özünə hörmət edən ölkələr, özünə hörmət edən liderlər tələb etməlidir. İddia səslənib prezidentlə bağlı ki, Şuşanın ermənilərdə qalmasına razılaşmışdı. Əgər belə bir hal baş verməyibsə, özünə hörmət edən lider və özünə hörmət edən dövlət deməlidir ki, Rusiya Federasiyasının prezidenti səhv məlumat yayır. Belə bir şey olmayıb. Yəni, burada dünya dağılası bir şey yoxdur. Və prezident bunu nə ilə əsaslandırdı ki, biz niyə belə demişik? Dedi, Şuşaya qar yağmışdı. Ona görə biz müşahidə edə bilməmişdik. Hətta özünün dediyi ifadəni təksib eləyəndə belə, çox belə qeyri-peşəkar bir şəkildə Azərbaycan ordusunu, Azərbaycan kəşfiyyatını, Azərbaycanın hava hücumundan müdafiə sistemlərini belə demək mümkünsə aşağıladı ki, yəni Azərbaycandan raket atılıb, 2 dənə raket atılıb, İskəndər raketi. Və biz bunu nə müşahidə etmişik, nə müharibədən bir 5-6 ay sonra görməmişik. Yalnız və yalnız qar əriyəndən sonra hansısa bir anama əməkdaşı o qalığı tapıb, o qalığın üstündəki bir kodu internetdə axtarışa verib və görüb ki, bu İskəndər raketidir. Bu, kifayət qədər Azərbaycan ordusunu, Azərbaycan kəşfiyyatını, Azərbaycanın hava hücumunun müdafiə sistemlərini aşağılayan bir bəyanat idi. Mən xatırlayıram ki, həmin vaxtı Rusiya Müdafiə Naziri Muavini Qarabağa gəlmişdi və bu barədə heç bir mənbədə göstərilməmiş ki, Azərbaycandan razılıq alınmadı. Orada görüşlər keçirilmişdi, sonra açılışlar olmuşdu. Həmin ərəfədə Azərbaycan-Rusiya münasibətlərində hiss olunan bir gərginlik var idi. Belə bir güman var ki, bu İskəndər məsələsinin həmin vaxtda açıqlanması, bu münasibətlərin gərgin olduğu dövrə təsadüf edir və bizim cavabımız olub. Mən bu 10 noyabr bəyanatının icra olunmamasından, yəni Azərbaycan üçün prinsipal məsələlər icra olunmayıb.
kommunikasiyalar açılmayıb, bəli. Nə erməni qoşunları oradan çıxmayıb, bəli. Nə Laçın dəhlizində Azərbaycanın nəzarəti yoxdur, bəli. Nə Azərbaycanların Dağlı Qarabağa qayıtmasından bağlı hər hansı bir müzakirə başlamayıb, beynəlxalq missiya, BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı dəvət olunmayıb, prosesdə yoxdur. Bəli. Eyni zamanda Laçın dəhlizinə alternativ yol çəkilməli idi, onunla bağlı ümumiyyətlə müzakirə yoxdur. Yəni, bunların hamısı bizi çox ciddi bir çətin duruma salıb. Bugünlərdə, məsəl üçün, erməni katolikosu gəlir rahat, Azərbaycan ərazisində gəlir orada, erməni silahlarla görüşür, Azərbaycanın beynəlxalq axtarışa verdiyi erməni separatçıların liderlərlə görüşür, onlara ürək-dirək verir. Məlumdur ki, bu katolikos elə bu erməni faşizminin əsas banilərindən biridir. Bəli. Yəni, bizim buna reaksiyamız yoxdur. Niyə yoxdur? Elə bayaq dediyiniz məsələyə qayıdaq, Rusiyanın Müdafiə Nazirinin, Muavininin Qarabağa səfərinin Azərbaycan tərəfindən razılaşdırılmaması məsələsi. Birincisi, aydın idi ki, yəni İskəndərlə bağlı məlumat məhz o səfərə reaksiya kimi ictimailəşdirildi. Amma ondan əvvəldə bir sual yaranır ki, yaxşı, niyə inkar edirdik biz başdan? Yəni, ola bilərdi ki, ümumiyyətlə bu məsələyə toxunmazdıq. Paşinyan orada Ermənistanda deyirdi ki, Azərbaycanın qarşı İskəndərdən istifadə etmişik. Azərbaycan tərəfi susa bilərdi, 1000 dənə başqa məsələdə susduğu kimi. Nə zərurət var idi ki, Paşinyanı yalanlamaq və Putini müdafiə etmək üçün yalan danışaq biz ki, Azərbaycana İskəndər atılmayıb, biz belə bir şey görməmişik. Hansı ki, noyabr ayında bütün rəsmi şəxslər, qeyri-rəsmi bütün söhbətlərdə deyirdilər ki, Azərbaycana qarşı belə bir şey atılıb. Nə zərurət var idi ki, yalan danışasan, sonra artıq o təzyiq vasitələrindən birini itirəsən və bu məlumatı açıqlayanda gülməli bir vəziyyətə düşəsən. İkincisi, mən fikirləşirəm ki, indiki səssizliyində, kökündə yenə Rusiyadan qorxmaq, Rusiyadan ehtiyatlanmaq dayanır. Aydın məsələdir ki, Rusiya orada nəzarəti tam olaraq ələ keçirib. Siz də erməni rəsmiləri deyirsiniz ki, Aray Karutunyanla görüşür, amma Sülh məramlı kontingentin komandiri özü də gedir, görüşür və o qondarma bayrağının altında. Və Azərbaycan tərəfdən də bir etiraz yoxdur ki, biz ərazi bütövlüyümüzü təmin eləmişiksə, status məsələsi görbə-gör olubsa, Aray Karutunyan orada nəyir və orada qondarma bayraq nəyir və Rusiya sülh məramlılarının rəhbərliyi, komandanlığı niyə gedib o qondarma bayrağı altında sıx-sıx görüşür, qucaqlaşır, orada gözləyir. Yəni, Azərbaycan cəmiyyətinə, Azərbaycan hakimiyyəti açıq bir cavab vermir ki, nə baş verir. Zəngəzurdakı kommunikasiya xətlərinin açılması ilə bağlı nəinki hansısa addım atılmayıb, hətta Ermənistanda həm iqtidar tərəf, həm də müxalifət tərəf artıq vaat açıq şəkildə deyir ki, vaat mövqeyindən çıxış edir. Deyirlər ki, biz bunu belə deyək də icra eləməyəcəyik. Çünki 10 noyabr bəyanatının həmin hissəsində iki fərqli mətn yayılıb. Yəni, birinci bir mətn yayıldı, ondan sonra dəyişdirildi və ikinci mətndə artıq Ermənistan tərəfinin üzərinə bir dənə sadəcə öhdəlik qoyulur ki, təhlükəsizliyinə təminat verilir. Amma açılması ilə bağlı, tikinti ilə bağlı və s. heç bir orada açıq bir mövqe ortada yoxdur. İndi işçi qruplar səviyyəsində müzakirə gedir, getmir, bunu da bilmirik. Çünki Ermənistan işçi qrupundan çıxdı. Məsələ də odur. Yəni, məsələ də odur və Paşinyan artıq başlayıb seçki qabağı görür ki, bu bəyanat onun seçki şanslarını azaldır və reytingdə son sorğuların nəticələrində biz müşahidə edirik ki, Paşinyanın reytingi getdikcə aşağı düşür, xüsusilə də ki, Azərbaycan-Ermənistan sərhədindəki gərginlikdən sonra və Koçaryanın blokunun reytingi getdikcə yüksəlir. Və ola bilər ki, 20 iyuna qədər yəni, balans tamamilə dəyişsin. Və belə olan halda sual yaranır ki, bu kimə lazımdır? Yəni, Rusiyaya lazımdır, aydın məsələdir. Ermənistanda Koçaryana lazımdır, aydın məsələdir. Bəs Azərbaycan bu prosesə hansısa şəkildə töhfə verib, yoxsa yox? Yəni, doğrudanmı, məsələn, Xankəndi, Xocalı, Xocavənd Azərbaycanın beynəlxalq aləmdə tanındığı əraziləri olduğu halda biz bunu müzakirə etmirik, burada hansısa bir hərbi əməliyyatlar olmur, hansısa bir irəlləmə olmur, heç bir hadisə baş vermir. Amma biz gedirik, 2-3 kilometr hardasa bir gərginlik yaranır və Azərbaycan tərəfinin əsgərləri təhqir olunur. 2 gün bizimkilər onları təpikləyir, 2 gün sonra onlar bizimkiləri təpikləyir. Prezident dedi ki, seçkiyə qədərki dövrdə, yəni Ermənistandan hər hansı bir
real bir addım gözləmir. Çünki ilk növbədə Azərbaycan ərazi bütövlüyü tanınmalıdır və bu həddindən artıq Paşinyan üçün qeyri-populyar bir addım olardı. Ona görə seçkiyə qədər gözləmə mövqeyindədir. Yəni, siz necə hesab edirsiniz? Biz nə edəməliyik? Yəni, hansı alətlər var əlimizdə ki, o sazişin, sənədin icrasına çalışaq və Azərbaycanın süverenliyini addım-addım da olsa Qarabağda bərpa edəyik? Mən düşünürəm ki, birinci növbədə Türkiyənin bu münaqişənin həllində roluna yenidən qayıtmaq lazımdır. ATƏT-in Minsk qrupunun 3 həmsədri var. Amerika Birləşmiş Ştatları, Fransa və Rusiya. Rusiya aydın məsələdir ki, bu problemin yaranmasında, bugünə qədər gəlib çatmasında və bugün də alovlanmasında müstəsna rol olan dövlətdir. Yeri gələndə Ermənistana təzyiq vasitəsi kimi istifadə edir, yeri gələndə Azərbaycana təzyiq vasitəsi kimi istifadə edir, yeri gələndə hakimiyyət dəyişikliyi üçün istifadə edir. Yəni, istədiyi qədər istifadə edir və bu sonuncu 44 günlük müharibənin əsas qaliblərindən biri Rusiya oldu. Rusiya Azərbaycana uzun müddətdir öz qoşunlarını yeritmək üçün fürsət axtarırdı, əsas axtarırdı və sonunda buna nail oldu. Fransanın mövqeyi bəllidir. Əvvəlcə Fransa Senatı Qarabağın tanınması ilə bağlı, müstəqilliyin tanınması ilə bağlı bəyanat verəndə həm Fransalı rəsmilər, həm Azərbaycanlı rəsmilər dedilər ki, bizim üçün o belə deyək də, qanun verici orqanın nə deməsi önəmli deyil, Fransa rəhbərliyinin mövqeyi vacibdir və s. Sonra Macron özü çox biabırçı şəkildə, sərt bir şəkildə Azərbaycana qarşı və Ermənistanı dəstəkləyən bəyanatlar verdi. Fransa Xarici İşlər Nazirliyinin mövqeyi erməni mövqeyinə yaxındır və eyni zamanda da Amerika Birləşmiş Ştatlarında da Azərbaycanla müqayisədə Ermənistana açıq dəstək var. Və Ermənistan lobbisi, erməni lobbisi Amerikada kifayət qədər güclü lobbilərdən biridir. Və belə olan halda Azərbaycan niyə Türkiyənin dəstəyindən istifadə eləmir? Bax, bugünə qədər 44 günlük müharibə dönəmində Türkiyə çox açıq bir şəkildə dəstək verdi. Və Azərbaycan cəmiyyətində haqlı bir sual yaranır ki, ermənilərin hərbi müttəfiqi olan, ermənilərə tarix boyu və indi də bugün də dəstək verən, həm də separatçılara dəstək verən Rusiya, niyə sülh məramlı qüvvə kimi Qarabağda var, amma Türkiyə ordusu yoxdur? Yeri gəlmişəm, sülh məramların operasyon hadisələrdə heç bir reaksiyası yoxdur. Bəli. Həm sərhəd gərginliyində, həm Qarabağda baş verən digər hadisələrdə olan reaksiyası yoxdur. Türkiyənin də reaksiyası yoxdur. Türkiyə-Rusiya monitoring mərkəzinin də bir açıqlaması yoxdur. Nə baş verir bölgədə? Bu qeyri-məyənliklə ilə bağlıdır. Əslində, mənə elə gəlir ki, Rusiyanın sülh məramları orada tamamilə başqa işlərlə məşğullar. Rusiya sülh məramları sanki orada, Qarabağda, Qarabağın Rusiyanın nəzarət altına keçməsi üçün proses başladıblar. Yəni, ordunu başa düşdü, amma tutaq ki, fəvqəldə hallar, Rusiyanın fəvqəldə hallar nazirliyinin orada nə işi var? Orada tikinti işləri aparırlar uzun müddətli. Yəni, sanki Rusiya sülh məramları orada uzun müddətli bir prosesi başlayıblar və sərhəddə baş verənlər onları maraqlandırmır, Kəlbəzərdə baş verənlər onları maraqlandırmır. Təmizlədikləri, minalardan təmizlədikləri ərazilərin böyük bir hissəsi elə Dağlıq Qarabağın ərazisidir. Ona görə yenə deyirəm, yəni Türkiyənin burada bizə açıq dəstək olmadan, Azərbaycan hakimiyyətdə, Azərbaycan cəmiyyəti ilə açıq və səmimi danışmadıqdan, bütün ssenariləri açıq şəkildə müzakirə etmədən biz nəyisə deyə bilmərik ki, nə etmək lazımdır. Yəni, çünki böyük bir müzakirə lazımdır. Parlamentdə müzakirə olunmalıdır, mətbuatda, cəmiyyətdə, sosial şəbəkələrdə açıq və kritik müzakirə olunmalıdır. Azərbaycanda indi elə bir vəziyyət yaranıb ki, hətta Şuşa ilə bağlı, məsələn, mən dünən yazanda Rusiya Federasiyasının prezidenti deyir bunu. Yəni, hansısa bolqar bloger desəkdi bunu, mən buna istinad edib desəkdim ki, İlham Əliyev buna açıqlama versin, başa düşərdim ki, müəyyən reaksiyaları başa düşərdim ki, insanlar deyir ki, yəni, İlham Əliyev hər şeyə reaksiya verməli deyil. Amma bunu Rusiya Federasiyasının prezidenti deyir. Hansı ki, o üç tərəfli bəyanatda da onun imzası var, danışıqlar prosesində də rəhbərliyi eləyib, vasitəçiliyi eləyib. Və belə bir adam deyir ki, İlham Əliyev Şuşanın erməni nəzarətində qalması şərti ilə və sülh məramlarının oraya yerləşdirilməsi şərti ilə razılaşmışdı. Sadəcə dedi ki, qaçqınların da oraya qayıtmasını təmin etmək lazımdır. Buna reaksiya tələb eləyəndə cəmiyyətdə sanki mən belə bir şey hiss eləyirəm ki, insanlar deyir ki, biz bu məsələyə toxunmayaq, dəyməyək, danışmayaq.
Bütün məsələlər də belədir. Harada ki, biraz həssas məsələ var, qaldıran kimi deyirlər ki, olmaz. Toxunma, danışma, sorğulama və s. Halbuki belə olmamalıdır. Heç dövlət qurumları danışmırlar. Erməni... Məsələn, Xarici İşlər Nazirliyinin mövqeyi həmişə ya gecikir, ya qeyri-adekvat olur. İndi baxın, erməni mətbuatını açın, baxın. Tamamilə fərqli mövqələrdə olan saytlar, telegram kanallar və sanki bir belə deyək də, informasiya beyin fırtınası gedir orada. Deputatların bir qismi tamamilə fərqli bir mövqə səsləndirir, başqa bir qismi başqa mövqə səsləndirir. Açırsan xəbər saytlarını, informasiya ilə doludur. Məğlub tərəf olduqları halda o qədər belə açıq müzakirələr eləyirlər və tələblər eləyirlər, Rusiyaya məktublar ünvanlayırlar. Baxırsan ki, aktiv bir belə deyək də, bir əməliyyat gedir. Diplomatik hücum təşkil edirlər. Baxırsan ki, Azərbaycan tərəfi 30 il öz torpaqları işğal altında olurdu. Ermənistanı işğalçı adlandırmayan dövlətlər birdən-birə 3-4 kilometrlik bir mübahisəyə görə dərhal deyir ki, Azərbaycan tərəfi işğalçı tərəfdir. Yəni, bu öz başına baş vermir. Onlar təşkilatlanırlar, Təbii. Danışırlar, müzakirə edirlər, bir beyin fırtınası edirlər. Azərbaycanda sanki səssizlikdir, qurbağa gönlünə daş atmışlar. Ancaq bizim cəmiyyətin gücü, yəni müharibənin gedişində göründü ki, bizim cəmiyyət daha güclüdür, daha böyük potensial var. Mobilizə olunsa. Mobilizə olunsa, bəli. Yəni, elə dövlət qələbə... istəsə, elə bir şərait yarada bilər ki, 2 dəfə, 3 dəfə bir müəyyən addımlarla, müəyyən belə deyək də, ictimai rəyə təsir edə bilən insanlara azca müstəqillik versələr ki, bəli, Bəxtiyar Hacıyev danışır, sən də danış. Çıx eyni mövqeyini dəstəklə. Bəli, bizə Rusiya lazım deyil. Rusiya sülh məramları öz vəzifələrini, öhdəliklərini yerinə yetirmirlər. Deyək ki, Türkiyə ordusunun Qarabağa gəlməsi bizim maraqlarımıza uyğundur. Danışın. 2 dəfə, 3 dəfə siqnal verilsə, cəmiyyət təbii ki, mobilizə olunur və cəmiyyət qalxıb tələb eləyər. İlham Əliyev də deyə bilər ki, baxın, mən razılaşdım. Siz öhdəliklərinizi yerinə yetirmədiniz. Yeni şərait yaranıb və bu yeni şəraitə görə də biz məcburuq öz şərtlərimizi diktə eləməyə. Biz, Azərbaycan tərəfi, qalib ordu olan tərəf öz şərtlərini diktə eləməlidir. Bir mənalı şəkildə. Amma erməni tərəfi, biz baxırıq ki, o danışıqlar prosesində də, yəni oktyabr ayında, noyabr ayında danışıqlar prosesində də şərtlərini diktə eləyiblər məğlub olduqları halda və məğlub olacaqlarını bildikləri halda. O, bəyanat imzalanandan sonra da şərtlərini diktə eləyirlər, dəyişdirirlər tarixləri. Konkret olaraq, bəzi maddələr var ki, orada tarix göstərilir. Məsələn, kommunikasiya xətlərinin açılması ilə bağlı dəqiq bir tarix göstərilmir. Sonra erməni ordusunun çıxarılmasından bağlı. Laçın koridorunun, deyək ki, Şuşadan yan keçməklə yeni marşrutunun düzəlməsi ilə bağlı müddət göstərilib. Rayonların azad olması ilə bağlı konkret tarixlər göstərilib. Ya tarix var, ya müddət var. Bəzilərində isə ümumiyyətlə heç bir şey yoxdur. Amma ermənilər hətta tarix göstərilən maddəni belə dəyişdirdilər 5 gün sonra. İndi sual yaranır ki, konkret tarix göstərilən maddəni 5 gün sonra dəyişdirirlərsə və şərtlərini diktə edirlərsə, qeyri-müəyyən bir açıq şəkildə və qeyri-müəyyən bir mətnlə yazılmış maddələri necə icra edəcəklər? Yəni, bizdə bu əminlik hardadır ki, o kommunikasiya xətləri nə vaxt açılacaq, hansı şərtlərlə açılacaq, Ermənistanın burada rolunu olacaq, İlk növbədə Ermənistan Azərbaycanın ərazi bütövünü tanıyacaq. Bütün sualların başında duran məsələ budur. Yəni, bu da ki, hələ ki... Sanki görünən odur ki, tanımayacaq və sanki hal-hazır ki, mənzərəyə biz baxsaq, görünən odur ki, yeni status-quo yaranıb. Bu da Rusiyanın, belə deyək də, diktəsi ilə. Əvvəl, deyək ki, işğal altında olan rayonların müəyyən bir hissəsi azad olunub, Madrid prinsiplərindən əlavə olaraq bir dənə Şuşa bizə qaytarılıb və yerdə qalan ermənilərin nəzarətində olan ərazilər əvvəlki kimi yeni bir status-quo yaradıb. Onlar orada öz işlərindədirlər, qondarma bayraq altında. Erməni rəsmiləri, erməni dini xadimləri, erməni hərbiçiləri gedib gəlir, yəni hərbi siyasi liderlikdə olmuş şəxslər. Aray Karutunyan çox rahatlıqla Ermənistana gedir, Ermənistandan Rusiyaya gedir, görüşlər keçirir, təzdən qayıdır Ermənistana, təzdən qayıdır Xankəndinə. Yəni, sual yaranır ki, bu beynəlxalq axtarışda olan cinayətkar, müharibə cinayətkarı niyə Azərbaycan ərazisində bu qədər rahat gedib gələ bilər? Və o birisi tərəfdən, Azərbaycanın nə müdafiə naziri ora gedib gələ bilmir rahat şəkildə, nə xarici işlər naziri gedib gələ bilmir, nə prezident gedib gələ bilmir. Bir,
getmək istəyini nümayiş elətdirmiş Tural Gəncəliyev oldu. O da Twitterdə ofis axtardı ki, mən yaxınlarda ofisimi açacağım və üstündən kifayət qədər böyük bir müddət keçib, yenidən bir soruşmaq lazımdır ki, tapa bilib yoxsa yox ofis. Yəni, belə populist ifadələrlə insanların rahatlatmaq lazım deyil. Biz bunu müşahidə edirik ki, Azərbaycan hakimiyyəti insanları rahatlatmaq üçün dezinformasiyaya və populist bəyanatlara üz tutur. Bir misalını deyim, elə sərhəddəki gərginlik zamanı bir məlumat buraxdılar ki, bəli, Ermənistan və Azərbaycan tərəfindən razılıq olub, iki həftə ərzində bir neçə maddə sadalamışlar. O cümlədən Qırmızı Bazar Şuşa yolu Azərbaycan tərəfinə qaytarırlar. İnanırsınız, cəmiyyəti inandırmaq olmur ki, bu dezinformasiyadır. İnsanlar sevinir, deyir ki, Qırmızı Bazar Şuşa yolu Paşinyan Azərbaycan qaytarır. Paşinyan təsdiqləmişdi o informasiyanı. Serj Sarkisyanın kürəkəni yaymışdı o informasiyanı. Ki, yox, biz də Azərbaycanda başqa bir mənbəyə yaymışdı və o mənbənin, mənbə ilə də mən danışdım ki, bu mümkün deyil. Yəni, ermənilər... Ermənilər yox, ruslar vermez onu. Birincisi, ermənilər ora uğrunda ən şiddətli döyüşlərdən biri Qırmızı Bazar ətrafında gedib. O qədər döyüş apardıqları bir strateji yüksəklikləri və ruslar bizdə olub, yəni Qırmızı Bazar, yəni Azərbaycan ordusu oranı deməli, işğaldan təmizləyib, amma sonra necəsə olub, qaytarılıb. Və, yeni məlumat deyil. Yox, yeni məlumat deyil, yəni çox adam bilir, çox rahatlıqdan siz orduda olan mənbələriniz varsa soruşa bilərsiniz. Hətta Füzulinin azad olunmasının elan olunması ilə təxminən eyni günlərdə Azərbaycan ordusu Qırmızı Bazarda nəzarət edib. Və belə bir olduğu halda, əgər Azərbaycan ordusu bu qədər çətinliklə oranı əldə saxlaya bilməyibsə, 3-4 kilometrlik belə deyək də, sərhəd mübahisəsinə görə doğrudan mı erməni və rus tərəfi razılaşardı ki, Qırmızı Bazar Şuşa yolu Azərbaycana qaytarılsın? Aydın. Bəxtiyar bəy, bu son olaraq bir Ermənistandakı proseslər, seçki qabağı proseslər və seçkiyə qədərki dövr ərzində Azərbaycan-Ermənistan sərhəddində və nə gözlənir, sizin gözləntiniz nədən ibarətdir? İkincisi, seçkilərin mümkün senariləri var, nəticələri var. Ermənistanda Kaçaryan seçkidə mühüm səs alır, parlamentə düşür, onun bloku və yaxud da ki, Paşinyan qalib gəlir. Və yaxud da ki, burada yeni hökumət qurmaq mümkün olmur, siyasi böhran yaranır. Yəni, bu, yaxın perspektivdə bu Ermənistandakı daxili hadisələrin bu iki ölkə arasındakı bu gərginliyi necə təsir edəcək? İndiyə qədər necə təsir elədi, bəllidir. Amma ondan əvvəl bir məsələni qeyd edelim ki, mənə çox maraqlıdır ki, məsələn, ən azından 2000-ci ildə xatırlayıram seçkilərlə bağlı müşahidələrimi, iştirakımı və s. 2000-ci ildən bu tərəfə qədər, 2018 prezident seçkiləri və 2020 parlament seçkilərinə qədər demək olar ki, bütün prezident seçkilərinin nəticələrini Azərbaycanda təxmin eləmək mümkün idi bir neçə il əvvəldən və parlament seçkilərinin nəticələrini siyahı üzrə 125 namizəddən ən azından 123-ünün 124-ünə çox rahatlıqla bir ay yarım əvvəldən deyə bilirdik ki, kimlər seçiləcək. Yəni, Azərbaycanda bu seçki həyəcanını, seçki senarisini biz yaşamamışıq. Bəli. Ermənistanda isə bugün, yəni biz bunun tam əksini görürük. Seçkilərə kifayət qədər az bir vaxt qalıb, 2 həftədən də bir az vaxt qalıb. Amma bugün hələ bəlli deyil ki, hansı blok qalib gələcək, hansı senarilər baş verə bilər və s. Bir tərəfdən bəziləri deyir ki, bu bizdəki kimi olması yaxşıdır, çünki bu stabillikdir, proqnozlaşdırıla bilən bir siyasətdir, orada xaosdur, nə baş verəcəyi bilmir. Amma biz tərəfdən də əslində, demokratik seçkilər belə də baş verməlidir. Məsələn, Amerikada mən 2016 seçkilərində Hillary Clintonın qərargahındaydım. Biz gözləyirdik ki, o qalib olacaq. Gecə saat 2-3-ə qədər orada biz zalda gözlədik və yavaş-yavaş artıq məlum oldu ki, müxtəlif ştatlar üzrə Trump qalib gəlir və prezident seçilməsi üçün lazım olan səsləri artıq toplayıb. Yəni, son 1 saata qədər, 2 saata qədər biz heç kim bilmir ki, seçkinin nəticəsi necə olacaq. İllərlə senator olmuş, illərlə qubernatorun birinci xanım olmuş, illərlə birinci xanım olmuş, Ağ evdə yaşamış, nə bilim, dövlət katibi olmuş Hillary Clinton gəlir hansısa bir təcrübəsiz, showman və belə deyək, biznesmenə uduzur. Eyni şey Ukraynada, məsələn, Zelenski... Demokratik seçkinin alternativi yoxdur. Demokratik seçkilərdə belə olur. İndi Ermənistanda... Gedən, belə deyək də, prosesi biz görə bilirik ki, Paşinyanın reytinginə mənfi təsir edib.
bir neçə sorğu, fərqli-fərqli sorğular, fərqli-fərqli tarixlərdə, fərqli-fərqli təşkilatların keçirdikləri sorğulara baxırıq ki, doğrudan da aşağı-yuxarı eyni nəticələr olur və Paşinyanın reytingi təxminən bir 11-12% azalır. Deməli, iyunun əvvəlinə olan məlumatıdır, deyirəm. Ondan sonra sorğuların nəticələrindən tanış deyiləm. Koçaryanın blokunun reytingi isə təxminən 11-12% artıb. Son vaxtlar erməni Telegram kanallarında məlumatlar yayılır ki, Zəngəzur bölgəsində mülki əhaliyə silahlar satılır. Hətta saylarla yazılır ki, filan mağazada 300 silah var idi, onu satıldı, bitdi, yeni partiya gələcək və s. Bəlli deyil ki, şəxsən mənə bəlli deyil ki, bu seçkidən sonra Koçaryanın Ermənistan daxilində hansısa təxribatları üçün hazırlanmış bir əməliyyatdır, yoxsa seçkidən öncə Azərbaycan tərəfə qarşı bir hansısa təxribat törədiləcək. Ona görə mən belə deyək də həyəcanla hakimiyyətdən bir çox məsələlərə cavab axtarıram ki, nə baş verə bilər? Məsələn, Ermənistanda mülki əhalidən bir, deyək ki, 20 nəfərlik bir qrup Azərbaycan əsgərlərinə güllə atsa, Allah uzaq eləsin, 10 nəfər hərbiçimiz şəhid olsa, nə baş verəcək? Yəni, Azərbaycan cavab verməsə də olmur, cavab versə də olmur. Cavab versə, artıq Ermənistan tərəfə silah, atəş açılsa, kollektiv təhlükəsizlik müqavilə təşkilatı işin içinə girməlidir və s. və s. Və ola bilər ki, Koçaryan tərəf Paşinyanın bacarıqsız siyasətçi olduğunu nümayiş elətdirmək üçün Azərbaycan tərəfinə seçkidən öncə hansısa bir təxribat həyata keçirsin. Bəxtəvə təşəkkür edirik. Hörmətli izləyicilər, verilişimiz başa çatdı. Bəyənin, paylaşın, rəylərinizi yazın. Rəyləriniz bizim üçün qiymətlidir. Sağ olun.